Bizim əməkdar artistimiz, o da gözəl sənətkar. Mən o xanımı xətrini çox istəyirəm və xanımın yoldaşını özündən də çox istəyirəm. İnandırım sizi, o qədər gözəl insanlardır ki, bu mikrofondan. Gövhər xanım, Allah sizi var eləsin, Gülbahar xanım. Bugün Gövhər xanımın da ad günüdür. Bəyək fikrimdəydi, Gülbahar xanım dedi ki, Gövhər xanımın ad günüdür. Biz onun da ad günü təbrik edirək. Siz xoş gəlmişsiniz, Allah sizi var eləsin. Siz də gözəl... Salamlayıram burada sənət dostlarımı, efirdən bizi izləyənləri, sənə də verişi uzun ömürlülüyü arzu eləyirəm. Səsim batıb, bunu nəzərə aldıq. Axşam batıb, ben səsim sənə danışanda yaxşı idi. Allah kömək edin. Bu saat xəstəyəm, hamı kripti, bilmirəm, valla bilməm, təxribat elərdən, mənə ne içirdilər evdə. Neyin edilər, səsim batıb. Çox sevindim, mən də nəhayət gəldim, çıxdım. Xoş gəlmişsiniz, var olun. Gülbahar xanım, o vaxtı mən təxminən 8 il öncə qardaş kanallarının birində Virtuoz adlı bir yarışma var idi. Mən də orada, əslində oraya mən çıxana qədər hər kəs mənə tanıyırdı bir çox verişlərdən. Amma oraya mənim saqqızımı uğradılar, Lorot Eldə desək, mən o verişə apardılar. Orada yegən, siz də yürüydünüz orada, indi bəzi adamlar vardı, gördüm, belirə. Dedi, bu kişi sənətkardır da, dedim, onun barmaqları gözəldir. Bax, o vaxtdan bu vaxta bizim hər zaman mən gözəl... Mən orada çox istəyirəm, namı ki, gördüm, saf, səmimi, elə belə biri görsən... Nəsə deyirsən üzünə səhvdən, elə səhv yoxu, yəni belə danışırsan, gülür, yəni ki, belə, yəni ki, çox yaxşı xəsiyyətdir. Çox sağ olun, Namik, mən də sənə xətri çox istəyirəm, Zahid də sənə xətri çox istəyirəm. Salamlayıram, Allah sizi var eləsin, Allah sizi can sağlıq olsun. Məktər artistimiz, gözəl sənətkarımız, Gülbahar xanımla gözəl bir ifa işləyək. Mən istərdim bu gözəl sənətkarımıza özüm... kürsü təqdim edeyim və gözəl sənətkarın gözəl virtuoz ifasını eşidək bu xoş ovqatda.